şehitlerimize, rehme, fazilerimize can sağlığı. Rehmeti geçenlerin hamısına can sağlığı, ölenlerine rehme. Allah halkımızı, ordumuzu bizim için. Sağ olun. Allah kömeğiniz olsun. Bu günleri tedbirde iştirak eden şehit atalar sırasında Reşat Müellim'i davet edirəm. Reşat Müellim buyursun. Bugünkü gündə Reşat Müellim'in de bir yürek sözlerini eşidək. Teşekkürümüzü bildirdik. Allah bütün şehitlerimizin ruhunu şad eylesin. İtibar İsmailov adına Hindar kəsəbəsinin bir nömrəli tam orta məktəbin şagirdləri şiir deyəcək. Hüseynova Sədare buyursun. Qəhrəmanlar heç ölər mi? Şiirini deyəcək. Qəhrəmanlar heç ölər mi? Xilas etdin hər kəsi. Düşməni heyrət qoydu. Qəhrəmanlıq zərvəsi. Ən gözəl zirvədədir. Qəhrəmanlıq zirvəsi. Siz zirvəni fəth etdiniz. İgidliklə qəhrəmanlar. Düşmən tankını məhv etdiniz. Mərdliyinlə qəhrəmanlar. Mərdliyinizlə qəhrəmanlar. Əsgərov İsa, xatırlayın şiiri. Yollar, ulu babalardan xəbər verən yollar. Nəsillərə tarixdən hər cür xəbər verən yollar. Elə canlı kitabdır ki, hər ocaqda sorağı var. Tarixin sonu qədər, barağı var. Yürmüşük haramların süngülərin arasıyla, yürmüşük şöhədək bağrımızın yarasıyla, həyatdəyə, zəhbərdəyə adımızı həkk etmişik. Divarları güllələrdən dəliş dəliş zülmacaq yerə bana, qan salaq yerə bana. Ey bu günün ney sabahın nəsilləri, yaxşı-yaxşı dinləyin siz o illəri. Dinləyəndə bəxtiyarın şehirləri, zeyrin nəğmələri, məhəbbət, şəhidləri xatırlayın. Faşizm, qan sarayını, yıxanları xatırlayın. Xatırlayın, yenə, yenə xatırlayın, dönə-dönə xatırlayın, dönə-dönə. Təşəkkür edirik, təşəkkür edirik. İbrahim Baba Aylin. Dumanlı dağlarım başımda durdum, dumanlar özüme bir xime qurdum. Dumanlı dağlarım başımda durdum, dumanlar özüme bir xime qurdum. Keçdi xəyalımdan öz gözəl yurdum, dumanlar başımda dastana döndü. Xudayar qardaşımız da ruhu şad olsun ki, Xudayar qardaşımız, şəhid qardaşımız bu təsnifi oxumuşdu.
döyüşdə olan vaxtı mən deyərdim ki, bu dəqiqə uşaqdan böyüyə hamının dilindədir o təsir. Əziz, hörmətli tədbir iştirakçıları, mən bir daha hər birinizə dərin təşəkkürümü bildirirəm. İmam Hüseyn ağamız Kərbəlada şəhid oldu, əziz analar, bacılar. Amma İmam Hüseyn ağamızı bütün dünyaya tanıtıran xanım Zeynəb oldu, onun bacısı oldu. Mən sizlərə üzümü tut deyirəm. Ağlamaq yox, analar, bacılar, siz şəhidlərimizi tanıtdırmalısınız. Əziz şəhid anaları, əziz şəhid ataları, hər birinizə mən deyirəm, şəhidlərimizin adına kitablar yazılmasını, şəhidlərimizin adına sənətli filmlər, kinolar çəkilməsini, şəhidlərimizin adının küçələrə verilməsini, şəhidlərimizin adına turnirlər təşkil edilməsini, parklar, abidələr tikilməsi ilə biz şəhidlərimizi yaşadacağıq və gələcək nəsillər də 200 ildən sonra əgər bu daşın rəngi solarsa, inanın ki, onu gələcək nəsillər o daşı yenidən tədəliyəcək. Amma şəhidlərimizin adı, necə ki, 1400 ildən çoxdur ki, İmam Hüseyn ağamızın adı yaşayır, şəhidlərimizin adı da yaşayacaq və biz yaşayacaq. Çünki İmam Hüseyn ağamızın yanındadırlar, şəhidlərimizin hər birinə biz borcluyuq. Qarabağımızın işğaldan azad olunmasını biz şəhidlərimizə borcluyuq, qazilərimizə borcluyuq, əskərlərimizə borcluyuq, Ali Baş Komandanımıza borcluyuq. Allah bütün şəhidlərimizin ruhunu şad eləsin, qazilərimizə şəfa versin. Hal-hazırda elə bizi qoruyan əskərlərimiz var ki, belə deyək də o, bu dəqiqə yumruq davası ilə qovalayırlar erməniləri. Onların canını sağ eləsin. Allah bütün... Başsa. Və bu günləri Hafiz şəhidimizin Əsədov Hafiz Xanoğlan oğlunun bu günləri anım günüdür. Bugünkü günə təsadüf olmuşdur. Allah onun da ruhunu şad eləsin. Bu körpə balalar da şiirlərini desinlər. Şəhidin qardaşı. Qardaşı qızı. Adını deyə. Ləman, buyur. Ağlama şəhid anası. Demək ki, bu nə yazıdır? Ağlama şəhid anası. Oğlundan Allah razıdır. Ağlama şəhid anası. Saçın dəstdən ağarmasın. Ömrünü duman almasın. Gözün yollarda qalmasın. Ağlama şəhid anası. Yoxluğun ağırdır, dözə bilmirik.
Gedişin ağırdı, dözə bilmini. Sensiz bu ömür ağırdı, dözə bilmini. Sen vətən naminə ölən qardaşım. Ruhun şad olsun, vüqar qardaşım. Qisasın alındıq, qələbə çaldıq. Torpağı şərəfsiz düşməndən aldıq. Amma ki, biz sensiz dünyada qaldıq. Bayraqdan kəfəni geyən qardaşım. Ruhun şad olsun, şəhid qardaşım. Bağandar rəsminə qəlbimiz da, qəlbim dağlanır. Şəklinə baxanda qəlbim dağlanır. Ruhumuz şad olur, qəlbim dağlanır. Sən hənuza zirvəsən, mənim qardaşım. Hakimler olsun. Yekunda istərdim ki, şəhidimizin anası, oğlu və şəhidimizin oğlunu büyüdüb boyaq başa çatdıran şəhidimizin yoldaşı. Xahiş edirəm. Buyursunlar, bax bu bulağı açılışındadır. Çox xahiş edirəm. Gəlsinlər, bax bu suyu açsınlar. Gəlin gəlin. Və o sudan içsinlər. Buyur. Allah bütün şehitlerimizin ruhunu şad eləsin. Artık hamı buyursun, kimler ziyaret edecek, ziyaret etsinler şehidimizin abidəsinin kulağın ve hürmetli tədbir iştirakçıları. Mən her birinizde bir daha teşekkürümü bildirirəm. Vaxt ayırıb geldiniz. Allah her birinizden razı olsun. Bütün kətlərdə, bütün şəhərlərdə, bütün rayonlarda, bütün küçələrdə bax belə qəhrəman şəhidlərimizin adına abidələr uzatmalıyıq. Qulaqlar inşa etməliyik və onları yaşatmalıyıq. Və bununla da tədbirimizi bağlı elan edirəm. Kimin idi bayrağı əmin?